yanırdı. Uşaqlar içində evim ot tutub yanırdı. Füzuli rayonundan olan qaçqın Səbinə Əhmədova yaşadığı şəraitdən şikayətçidir. Üç uşaq anası acınacaqlı durumda olduqlarını deyir. O bildirir ki, hara şikayət ünvanlayıb ona kömək etmələrini xahiş edibsə, heç kim onun şikayətinə baxmır. Səbinə xanımın sözlərinə görə dəfələrlə qaçqınların və məcburi köçkünlərin işləri üzrə dövlət komitəsində olub və bir məmur başqa bir məmurun üstünə göndərməklə onun probleminə laqeyd yanaşır. Uşaqlarının bu şəraitdə yaşadığına görə xəstələndiyini deyən Səbinə xanım, qaçqın komda qəbula düşməyin mümkünsüz olduğunu deyir. Gələcəyin əskərlərini böyütdüyünü vurğulayan Səbinə Əhmədova dövlətdən ona yardım etmələrini xahiş edir. Mən Əhmədova Səbinə, Füzuli rayonunun qaçqını. Yəni, evim belə bir vəziyyətdədir, yəni nəmişdi. Yəni uşaqlar 3-dən uşaq böyüdürəm. Çəkilişə ehtiyacım var idi, çünki hələ müraciət eləyirəm, yəni baxılmır. Bakıya getmişəm, Faiq müəllimi qəbul olmuşam. Deyir gedim Füzuli nümayəndəsinə Elvin müəllimin yanına. Elvin müəllim qaçın koma gedin. Qaçın komada gedirəm Elvin müəllimin qəbuluna. Elvin müəllim deyir ki, ged Eldar müəllimin qəbuluna. Eldar müəllimin qəbuluna düşmək heç cürə mümkün deyil. Hər gün bir ayda gedirəm, uşaqlarım da qalıb yəlsiz, xəstədirlər. İndi uşağı gətirmişəm, xəstədir, qızdırmadan yanır. Bax nəmişdi. Hər gün bax, divarlar hamısı nəmişdi. Əl vurursam hamısı tökülür. Yer daşdır. Yer daş. Mən hara müraciət edirəm? Harada müraciət edirəm? Əzələrim də var. Uşağım xəstə oldu, düşdüm xəstəxanaya, çöllərdə qalma. 2015-ci ildən bura girmişəm. Bir adam deyək, demək ki, burada görürüm, vətəndaş qalır, yoxsa qalmır. Mən də gələcəyin əsgərini böyüdürəm, oğlan uşağı böyüdürəm, gələcəyin gəlinlərdir. Sağlam böyütməliyim ki, gələcəyə bir əsgər yola salım. Heç kim baxmır, ərzələr də əlində, heç kim baxmır. Faiq müəllimin qəbuluna düşdüm, dedi ki... Faiq müəllim kimdir? Faiq müəllim Bakıda qaçqınların elə ki, böyüyüdü də. Faiq müəllim, Fuad müəllimin qəbul olmuşum. Deyir, get Elvin müəllimə. Elvin müəllim də deyir ki, get Eldar müəllim qəbuluna düş. Eldar müəllimin qəbuluna mümkün deyil düşmək. Bir ayda gedib kərləm, Allahın da olsun, gözüm də xəstəyə taxmışam. Sumqayıt icra hakimiyyətində sizə kim nə olur ki, onun qəbuluna düşməyə? Belə gedir, deyir, get Eldar. Sumqayıt icra hakimiyyətindən getmişik, deyir, get Eldar müəllim. Biz elə şeyə biz baxmırıq. Qaçınkom siyahını vermişik Eldar müəllimə. Qaçınkomdan vermişik Eldar müəllim. Eldar müəllim də mümkün deyil baxmaq. Yəni evə şey bax belə. İşığım buradaydı, işığım avtomat qoşulmamış, işığım buradaydı, evim ot tutub yanırdı. Uşaqlar içində evim ot tutub yanırdı, mən də insanam da, yəni ki, kömək istəyirəm dövlətdən. Yerdə bax, otağıma baxmaq. Sudur, altı sudur. Uşaqlar burada qusub qaytarır. Bax, uşağı mən məktəbdən gətirmişəm, qusub qaytarır. Nəmişlikdir. Xəkim də deyir ki, nəmişlik yerdə uşaq saxlamaq olmaz. Əlində kağızlarım var, uşağımın xəstəxanada kağızları var. Yəni belə vəziyyətdə mən belə vəziyyətdə qalıram. Hə, bax külək olan kimi küpərdən dağılır. Külək olan kimi yaman günəyə kəsdə yandırıram, mümkün deyil. Ev qızmır, nəmişlikdən qızmır. Mən də insanam da, mən də kömək istəyirəm, mən də yardım istəyirəm. Mən də bir dövlət mənə yardım eləsin. Yəni bax belə vəziyyətdə hamamı görsək hamamı belə bir vəziyyətdə uşağı mən çimizdirirəm. Belə bir vəziyyətdə mən belə çimizdirirəm. Bax belə vəziyyətdə. Bax belə vəziyyətdə. Nə uşaq xəstələr, 2 gündən bir mən həkimlərdəyim, 2 gündən bir xəstəxanalardayım. Mən də yazıram. Əlimdə də kağızlarım var. Ərzə də yazmışam, deyə bilmirəm. Bax bu uşağımın həkimdən çıxarış kağızıdır. Ağciyərləri soyuqlamadan, nəmişlikdən, uşağımın xəstəlikdən. Bax, ərzə yazmışam, ərzəyə də baxan yoxdur. Eldar müəllim baxan yoxdur. Bax, burada mənim yoldaşım ölüm kağızı. 2015-ci ildə yoldaşım rəhmətə gedib. 3 dənə uşaq böyüdürəm, Füzuli rayonundan qaçqın komunun. Özü bilir ki, mən burada vətəndaşıyam. Yəni, siyahıya da düşmüşük, Füzuli rayonun cinayətçisi deyir ki, yəni Eldar müəllimdir. Eldar müəllim deyir ki, mən... Eldar müəllim heç qəbuna düşüb deyə bilmirik dərdimizi ki, bu dərdimizə bir əlac qıl. Biz də insan, biz də vətəndaşıq, biz də bilirik, yaşamaq istəyirik. Ehtiyacımız çox xahiş edirəm, dövlətdən bizə yardım eləsinlər. Yəni, 3 dənə uşaq da, atasız uşaq böyüdürəm, çox xahiş edirəm, bizə bir köməkli eləsinlər. Evlə bağlı bizə bir köməkli eləsinlər.